şəkildən bizə gülümsəyən gəncin adı Fuatdı. Fuat Məmmədov. Arzusu pilot olmaq idi. Xəyallarının bir addımlığındaykən hərbi xidmətə yola düşən Fuat 22 yaşında vətən müharibəsində şəhid oldu. Anasının sözlərinə görə Fuat uşaqlıqdan "Ana, pilot olanda ən yüksəkdə mən olacağam. Söz verirəm, mənimlə fəxr edəcəksən" deyirmiş. "Bəli Fuat, bugün sən ən yüksəkdəsən. İndi ancaq anan yox. Bütün azərbaycanlılar səninlə fəxr edir." Həmin gün mənim saatim dayandı. Amma bunun üç saatı, hansının ki öz əlində idi, vurulan vaxtı. Hələ də işləyir, qan içində idi. Bir güllə ilə balamın Rusnak. İndi yenə qədər işləyir, çox dəqiq. Bunu komandiri ad günündə hədiyə vermişdi. Могу сказать одно и кратко. Bir şeyi kısaca deyə bilərəm. Layiqli övlad idi. Hər kəsə kömək etməyə çalışırdı. Heç kimi darda qoymurdu. Təbii ki, belə bir övladı itirmək ağırdır. Vətən sağ olsun. Sözlərdə, hisslər də donub indi. Buz bağlayan qəlblər yalnız fotolardakı bu isti gülüşlə isinir. Hər zaman övladının saçını tumarlayan ana indi yalnız bu fotoları sağlaya bilir. Amma yetmir. Bəs etmir. Şəkillər danışmır axı. Şəkillər dinmir. Heç onlardan övlad qoxusu da gəlmir. Mən qardaş bildiyi bir insan şəhid oldu. Hətta indiyə nə qədər də düzdür, çox acıdır. Çox böyük itkidir bizim üçün. Amma qürur hissi var. Mən fəxr edirəm qardaşımla. Vətən sağ olsun. Həmişə yanında olmuşam onun yanında. Həmişə gülürdü. Həmişə maşını saxlayırdı yolda, çıxırdı maşın qabağında oynayırdı. Torpağı qanları ilə müqəddəsləşdirən, ölümləri ilə əbədiyyətə qovuşan şəhidlərimiz. Bugün sizinlə bütöv Azərbaycan qürur duyur. Siz qəhrəmanlığınızla torpağın altına yox, milyonların qəlbinə köçdünüz. Şəhadətiniz mübarək. Səkinə Hacıyeva, Siraj Abuşov, Xəbərlər.